qəlbimin səsi bir gün üzümü tutub qibləyə eşidər peyğəmbər səsimi deyə içimdən ağladım onu səslədim dərdimi həzrətə belə söylədim ey allahın dostu rəbbim həbibi ey xəstə qəlblərin gözəl təbibi səs ver səsime ki böyükdür dərdim haqqı tapmaq üçün qapına gəldim mənə bir yol göstər Azmışam yaman. Neyləyim verməyir nəfsim heç aman. Ağlaya ağlaya daldım xəyala, xəyallar apardı məni uzağa. Canlandı qarşımda peyğəmbər özü, elə bil eşidib dediyim sözü gəlmişdi yanıma uca peyğəmbər. Sənin gəlişinə layiqəm məyər. Bismillah söyləyib sözə başladı. Amma danışarkən mənə baxmadı, dedi haqqı nədən axtarırsan sən? Nə yer haqq çizlənib, sən də görmürsən. Günahlar bağlayıb sənin gözünü, eşitmir qulaqlar haqqın sözünü. Nə üzlə çağırdın sən məni bura, vurub günahların qəlbimə yara. Dedim ya peyğəmbər bağışla məni, hansı zəhləm istər incidəsəni? Mənə bir yol göstər, oyat qəlbimi, açmışam mən sənə artıq dərdimi. Dedi günahlardan uzaq dur hər an zikr etlər namaz kıl səhərlər oyan şeytan heç vaxt yatmır silah əlində dua və namazla silahlan sən də rəbbini unutma yad et hər zaman günahlarla əldən getməsin həyan çətinlik üz versə səbr et darıxma yolun yoxluğundan qətiyyən qorxma bu yolu yoldaşsız getmə heç zaman yolu yolçusu ilə tanıyar insan Ya da sal Hüseynin kəsilən başın şəhadətə çatmış dostun, qardaşın o bir çıraq kimi hər zaman yanar, ancaq zatı qırıq onuru danar. Xəyaldan oyandım, ətrafa baxdım. Elə bil mən birdən özümü tapdım, dəstamaz alaraq səcdəyə getdim. Bütün günahlardan mən tövbə etdim.